Nə Allah bu xəstəliyi lələt eləsin. İnsanların ölüllərini də urvaçsız elib vallahi. Adam istədiyi qədər ürəyini də boşalda bilmir. Biz də məcbur. Hamımız oturub öz evimizdə öz evimizdə dərdimizi çəkirik. Dünən getmişdim, məndən hə, getmişdim. Sabahları da inşallah öbüsə gedəcəm. Nailə xam o qədər gözəl insandır ki, onu tanıyanlar hər kəs bilirdi ki, o insan necə gözəl insandır. Elə ani getməyi onu tanıyan hamı üçün çox ağırdı. Həttən artıq ağırdı. O çox arzuları var idi. Çox arzuları var da, arzuları çox ürəkdə qaldı. <laughs> Nailə xamın yaxından tanayan hər kəs bilir ki, o nə bu ürəyi var idi. O qədər gözəl insandı o. <laughs> heçə heç kim xatırında dəymir də. O yalnız on təzə insanlar üçün. Da ilə xanımutanın hər kəs bilir ki, yəni ki, o çox gözəl. İnsan gözəl anadır. Elə. Yəni, Nayla xanım gözəl bəstəkardır, gözəl kompozitördür, gözəl pedaqoq, pedaqoq idi. Gözəl müəllimə idi. O Belə ailə gedişi onu tənhə bütün insanları sarsıldı. Bütün insanlar. O belə ailə gedişi daha bucğun gözlənə bilməz oldu. Allahə qurban olub. Allah təala elə bir ki də o qadına Allah acıq getməsin də. Allah qurban belə bir ki özü boydu dərd vermişdi. Gənc yaşlarında çox sevdiği həyat yoldaşını itirmişdi. Balasıp dənizdə bataraq dünyası dəyişmişdi. Yəni ki dəbli vallı İnşallah ki, o biri dünyada xoşbəxtdirlər. Əbrində sona qədər sadiq qaldı həyat yoldaşı ilə, bərabər balası ilə bərabər. Vallı dünən belə o işləre, uşağa işləre, uşaq qoyub gedib də, sənə də o işləre, uşağın nə deyəcəyəm vallı? bilbilt də şağlar həbsə də aldı. Allah bu xəstəliyə nənə tələsin. Oturmuş evimizdə. Evimizdə üzlülük, dərdimiz, evimizdə çəkib ağlayırıq. Bu lənətə yolası xəstəlik önlərimizdə ubahtsız elədi. İnşallah ki məkanlı cənnət olsun. Leyla xan mənim 3-cü sinifdə müəlliməm idi. 3-cü sinifdə mənim məlməm idi və mən hər yerdə də qeyd eləmişəm ki, mənim müğənnə olmağımın səbəbi elməmdir və mən hər yerdə də qeyd eləmişəm ki, mən o, mənim müğənnə olmağımın səbəbkarı da o, o məm əlimdən tutub bu sənədə gətirib. O məm beləm olub, sirdaşım olub. Her zaman onunla dertleşmişim. Onu tanıyanlar herkes bilir ki o neci güzel insan. Herkes için oğlum beni ani gitmeye ağır dert oldu. Herkes için. Bu insan hiç kime karşı pis olmayıp hiç bak. Düzgün bir iki defa var idi ki ona karşı böyle haksızlıklar elemiş. Hatta dedi ki hiç bak Ölene öğlene kadar halallık. Öğlenden sonra da halallık vermeyeceğim. O hər şeyi ürəyinə salırdı, hər şey, hər şeyi ürəyində salırdı, ürəyində fikir eləyirdi. Əslində özü də xəstə idi. Sə səhətində də problem var idi. Düz deyəndə bəziləri bildi-bilmədi yanlış məlumatlar yayıdı ki, kök krakdır, yəni amma olmaz da, yəni bilmədən nəyinsə də paylaşmaq düzgün deyil. Sadəcə olaraq ürəyi dözmədi. İnfaq keçdi. Amma belə narahatlıqlar da var idi, xəstə idi. Çünki Allah təala da Allah özü boyca dərd vermişdi. Bəs bahalı bəslanmışdı. Hətta mənə göndərmişdi. Ay ikisi səhifəmdə də var, idi, paylaşmışdım. Abiştinin adına hazır aşık değil ki ki nece, biz polat, her anasıyla görüşecekti, polat her şıma vcfanı